Həm əziz müəllimlər, test 2-nin izahını sizlər üçün qeyd edəcəm. Və test 2 eyniylə test 1-də olduğu kimi bütün çərçivə mövzularını əhatə edir. Və məqsədimiz nədir? Məqsədimiz çərçivə mövzularını ümumi olaraq təkrarlamaktır. Məqsədimiz nədir? Məqsədimiz biliklərimizi möhkəmləndirməkdir. Və test sınaq xarakteri daşımır qəti yənməsət deyil ki, imtahanı 2 gün qalmış, 3 gün qalmış, sınaq istəyirsiz. Və bu sizi psixoloq olaraq yora bilər. Ona görə də məsləhət digi sınaqdan uzaq olasınız. Amma test üzərində ümumi təkrarınız olmalıdır ki, biliklərinizi daha da möhkəmləndirəsiniz. Testimiz 20 sualdan ibarətdir qeyd etdiyim kimi suallar tam çərçivə mövzularını əhatə edib və bizim məqsədimiz çərçivəni təkrarlamək, biliklərimizi daha da möhkəmlətməkdir. Baxaq suallarımıza. 1-ci sual. Monotipiya texnikası nədir? Biz rəsm fəaliyyətini öyrənən zaman qeyri-ənənəvi rəsm texnikalarını öyrənmişdik ki, qeyri-ənənəvi rəsm texnikalarına aiddir. Barmaq rəngkarlığı, monotipiya, puantilizm kleksografiya, grattaş, fotokopiya, ştampinq və s. bunların hər biri qeyrənənənəvi rəsm texnikalarıdır. Və bu rəsm texnikalarının özəlliyi var idi. Nə idi? Özəllik ondan ibarət idi ki, bu texnikalar xüsusi əlləməyi tələb etmir və bu texnikalar bütün yaş qruplarında olan uşaqlar üçün tətbiq olunandı. Eyni zamanda bu texnikalar uşaqlarda müxtəlif bacarıqlar formalaşdırırdı ki, hansı bacarıqlar idi? uşaqlarda özünə inam və motorikanı, kiçik motorikanı inkişaf ettirirdi. Bunları bildikdən sonra bu texnikaların mahiyyətini bildikdən sonra, özəlliyini bildikdən sonra artıq biz sualımıza qayıda bilərik. Və sualımızda deyilir ki, monotipiya texnikası nədir? Monotipiya texnikası yunon sözü olub, mənası Monos bir tipos izləməkdir və kağız üzərinə rəsm çəkilir. Digər kağızla üst üstə çevrilərək həmin rəsm köçürülür. Eyni zamanda alınan rəsm hansı ki kağız üzərinə iz qoyuldu, rəsm alındı, həmin rəsm o qaydada saxlanılır. Ona müəyyən əlavələr, tamamlamalar olunmur tünd hissə, tünd, açıq hissə, açıq. Necə iz alınıbsa, o qaydada da saxlanılır. Monotipya texnikası mənası Yunan sözü olub, monos bir tipos izləməkdir. Baxaq variantlarımıza. A bəndində. Fransız sözü olub, mənası nöqtə deməkdir. Bu texnika ilə çəkilən rəsm parlaq və aydın olur. Fransız sözü olub, mənası nöqtə olan texnikamızın adı puantelizmdir. Puantelizm sözünün mənası nöqtə deməkdir. Digər açar söz isə parlaq və aydındır. Yəni puantilizm texnikasına əsaslanıb çəkilən rəsm əsəri daha parlaq və daha aydın olur. Puantilizm nöqtə deməkdir. Daha aydın və parlaq rəsm əsəri alınır. A bəndində qeyd olunan puantilizm texnikasına aiddir. B bəndi Yunan sözü olub, mənası monos, bir, typus iz deməkdir. Kağız üzərinə rəsm çəkilir, digər kağıza üst-üstə çevrilərək köçürülür. Az əvvəldə qeyd etdiyimiz kimi, bu elə monotipiya texnikasına aiddir ki, monotipiya yunanca sözü olub monos bir typhos izləməkdir. Testimizin cavabı B bəndə olacaq. C-yə baxaq. Kağıza boya ilə bir ləkə saldıqdan sonra ləkə kokteyl çöpü ilə üfləyərək ə, yayılır. Bu kleksoqrafiya işi kleksoqrafiya daha doğrusu texnikasına aiddir ki, kağız üzərinə hər hansı bir ləkə salınır, daha sonra çöp ilə həmin ləkə üflənərək istədiyimiz rəsm formasını alırıq. Gül istəyirik, gül formasında, günəş istəyirik, günəş formasında ləkə çöplə üflənərək istədiyimiz forma alımır. Aiddir C bəndində qeyd olunan kleksoqrafiya texnikasına D bəndi. Şam və Sabun parçadan istifadə edilərək rəsm çəkilir. Şam və sabun parçadan istifadə edilərək rəs çəkilən rəsm isə fotokopiya texnikasına aiddir. Fotokopiya texnikasında, bəli, şam və sabun üzərində sabundan istifadə edilərək hər hansı bir rəsm çəkilir və əlavə olaraq su sulu boyadan istifadə olunur. Sulu boya ilə həmin rəsm rəngləndikdən sonra Məhs boyanın altından şamla çəkdiğimiz rəsm ortaya çıxır. D bəndində qeyd olunan ə, xüsusiyyətlər aiddir fotokopiya rəsm texnikasına. Monotipiyaya aid oldu D bəndi 1 B. 2-ci sual uşaqlarda inam və müstəqilliyin inkişafını dəstəkləyir, tənqidi düşüncəni inkişaf ettirir, böyüklər və həmy yaşıdları ilə əməkdaşlıq bacarığını inkişaf ettirir. Qeyd olunan xüsusiyyətlər aiddir. Qeyd olunan xüsusiyyətlərin hər biri aiddir. Uşaq yönümlülük təhsilinə, yəni uşaq yönümlü daha doğru təhsilinə. Uşaq yönümlü təhsilində biz uşaq yönümlü təhsildə biz əlavə olaraq nəyə demişdik? Demişdik ki, sərbəst şəkildə uşaqlar çətinliklərin öhdəsindən gəlməli, yəni bunun üçün uşaqlara mühit yaradılmalıdır. Uşaqlarda inam və müstəqillik inkişaf ettirilməlidir. Öz yaşılıqlarını Yəni müəyyən ünsiyyət vərdişləri ilə uşaq öz yanaşmalarını izah etməyə bacarmalıdır. Öz yaşlıqları ilə ünsiyyət qurmağı uşaqlar bacarmalıdır. Təngidi təfəkkür formalaşdırılmalıdır. Şərtimizdə qeyd olunub. Spontan oyun idi burada. Spontan oyun əsas təhsil təcrübəsi kimi əsas götürülürdü. Uşaqlara öz qabiliyyətlərini ifadə etmək bacarığı verilirdi və uşaqların marağı nəzərə alınırdı. Bütün bunlar qeyd olunan xüsusiyyətlər nəyə aiddir? uşaq yönümlü təhsilə aiddir və bizim burada qeyd etdiyimiz xüsusiyyətlər də aiddir uşaq yönümlü təhsilə. Cavabımız verilib 2-də D bəndə. 3-cü sual. Təşkil olunan bayram tədbirlərində Anar pianoda ifası ilə hamını heyranlandırdı. Tərbiyəçinin Anarda formalaştırdığı didaktik prinsiplər. Didaktik prinsiplər nəyə aiddir? Didaktik prinsiplər məktəbə qədər təhsilin məzmununa aiddir. Və şəxsə yönümlülük, nəticə yönümlülük, uşaq yönümlülük, inkişaf yönümlülük, integrativlik, varislik, Azərbaycançılıq, dünyəvilik. Bu qeyd olunanların hamısı nədir? didaktik prinsiplərdir. Və bu didaktik prinsiplərin də hər birinin öz açar sözləri var. Bizim süstəsədə qeyd olunub ki, Anar pianoda ifası ilə hamını heyrätləndirdi. Anarda formalaşan didaktik prinsip əlbəttə ki, şəxsiyyət yönümlülük olacaq. Niyə şəxsiyyət yönümlülük? Çünki biz demişdik ki, şəxsiyyət yönümlülük prinsipində uşaq üçün zəruri həyati bacarıqlar formalaşır. Zəruri həyati bacarıqlar dedikdə nə nəzərdə tutulurdu? İdraki, ünsiyyət, psixomotor bacarıqların formalaşması. Psixomotor dedikdə nə nəzərdə tutulurdu? də yüng motorika, kiçik motorika və sensor bacarıqları. Bəli, sensor bacarıqlar özü də uşağın şəxsiyyətinin formalaşmasına xidmət edir. Və pianoda çalmaq böyük motorikadır. Pianoda çalmaq kiçik motorikadır. Həm böyük ola bilər, həm kiçik ola bilər. Orda müəyyən əl-qol hərəkətləri özünü göstərir. Ümumiyyətlə psixomotor bacarıqdır pianoda çalmaq. Əgər ki anar pianoda çalmağı bacarırsa, o zaman şəxsət yönümlülük prinsipi anarda formalaşıb. Cavabımız olacaq C bəndə şəxsət yönümlülük prinsipi. Növbəti sualımız: Regiya Emiliya təlimində bir birgə qurma üsulu, təcrübə, ay Allah, tərbiyəçi müəllim üçün nöqtələr tamamlayın. Söhbət Emiliya təlimindən gedir və söhbət birgə qurma üsulundan gedir. Birgə qurmanı biz qeyd edən zaman demişdik ki, müəllim üçün əməkdaşlıq bacarıqlarını bir də uşaqlarla dialoq qurmağa köməklik göstərir və uşaq üçün öyrənmənin ə, tam şəkildə formalaşmasına, ətraflı şəkildə öyrənməyə xidmət edirdi. Bizdən də müəllim üçün soruşulur. Regio Emil ilə təlimində birgə qurma üsulu tərbiyəçi, müəllim üçün uşaqlarla əməkdaşlıq və dialoji nitqi formalaşdırır. Cavabımız verilib, deməli C bəndində. 4C. Səvad təlimində 5 yaşlıların yazı texnikasına aiddir. Dəşəştlərdən söhbət gedirsə və yazı texnikasından söhbət gedirsə, ümumiyyətlə birinci biz onu öyrənək ki, savad təlimi artıq 5-ci yaş qrupundan uşaqlara məşğələ kimi keçirilir. Və biz bu zaman biz uşaqları hərflərlə tanış edirik. Yazı texnikasına gəldikdə isə hərflərin çap formada yazısı, kəsmə əlifbadan istifadə olunur. Hansı ki, hüsnü xəttdən nöqtələrlə hərflər verilir və o uşaqlara yazdırılır. Bütün bunlar uşaqların yazı texnikasına aiddir və 5 yaşlı uşaqlarda bu kimi bacarıqlar savad təlimində formalaşmalıdır. Qısacası deyək, desək, çap hərflərlə yazı aiddir savad təlimində 5 yaşlıların yazı texnikasına. Bəs 6 yaşlılarda artıq yazı texnikası necə formalaşır? 6 yaşında uşaqlar artıq sərbəş şəkildə, səli gəli şəklində dəftərlərdə böyük və kiçik hərfləri yazmağı öyrənir, hərf birləşmələrini düzgün şəkildə yazmağı öyrənir. Artıq bu 6 yaşlılarda savad təlimində yazı texnikasına aiddir. 5 yaşlıların yazı texnikası dedikdə biz artıq axtarmalıyıb axtarmalıyıq çap hərflərlə yazı və kəsmə əlifbaanı. Cavab verilib 5d c bəndi. A üzr istirəm b bəndi. Çap hərflərlə yazı 5b. 6-cı be. sual. Bu iş formasının tətbiqi zamanı uşaqlarda əməkdaşlıq etmək, bir-birinin qarşısında öz məsuliyyətlərini dərk etmək kimi bacarıqlar formalaşdırır. Əvvəlcə iş formalarımızı yadımıza salaq. Neçə iş forması var idi? Ümid edirəm ki, hər biriniz özünüz cavablandırırsınız. Dörd iş forması var. Hansılar idi? Buyurun, cavablandırın. Fərdi iş forması, cütlərlə iş forması, qruplarla iş forması, kollektiv iş forması. Və hər bir iş formasında özə çar sözləri var idi. Bizdə süçiyəsdə qeyd olunub ki, əməkdaşlıq etmək, bir-birinin qarşısında öz məsuliyyətini dətk etmək bu xüsusiyyətlər aiddir cütlərlə iş formasına. Ümumiyyətlə bir-birinə sözünü harda görsəniz, bilirik ki bu 99% cütlərlə iş formasına aiddir və bu iş formasının mənfi xüsusiyyəti nə idi? Söhbət cütlərlə iş formasından uşaqların cüt, cütlüyindən gedir. Onlar ki uşaqlarda konflikt varsa, iki uşaqda aralarında müəyyən konfliktlər, müəyyən münaqişələr varsa, bu zaman bu iş forması uğursuz alınacaq. Bu da bu iş formasının mənfi xüsusiyyətidir. 6 cavabımız oldu cütlərlə iş forması a bəndidir. 7-ci 7-ci sual. Uşaqlar əldə etdikləri bilik və bacarıqları möhkəmləndirir. Qeyd olunan xüsusiyyət məşğələnin hansı mərhələsinə aiddir? Məşğələnin neçə mərhələsi var, ey müəllimlər? Özünüz üçün qeyd edib. Məşğələnin bəli 3 mərhələsi var. 1-ci aktuallaşdırma və motivasiyadır. 2-i dərk etmədir. 3 tətbiq etmədir. Aktuallaşdırma və motivasiya dedikdə söhbət nədən gedirdi? Biz adətən motivasiyadan istifadə edirik. Motivasiya nəyə görə tətbiq olunurdu? Uşaqların marağını müəyyənləşdirmək, uşağı dərsə cəlb etmək üçün. Biz motivasiyanı tərtib edə bilmədiksə, bəzən elə mövzu olur ki, həqiqətən də motivasiyanı vermək yormur. Bu zaman aktuallaşdırmadan istifadə edirik. Aktuallaşdırma nədir? mövcud biliklərin aşkara çıxarılıb səsləndirilməsidir. Yəni həmin məsələlərlə bağlı, həmin məşğələlərla bağlı uşağın müəyyən qədər bilikləri var. Həmin biliklərin aşkarlanıb səsləndirilməsi adlanır aktuallaşdırma. Dərk etmə nədir? Dərk etmə yeni bilik və bacarıqların tədqiq edilərək fəal şəkildə öyrənilməsidir. Deyirik biz dərk etmə öyrənmə yeni biliklərin uşaqlar tərəfindən öyrənilməsi, tapşırıqları həll etmə prosesində məlumatların, faktların axtarılması və toplanmasıdır. Uşaq dərk edir, bilik və bacarıqları özündə formalaşdırır. Bəs tətbiq nədir? Artıq qazanılmış bilik və bacarıqların tətbiq edilməsidir, həyata keçirilməsidir. Bizdən də soruşulur, deməli Uşaqlar əldə etdikləri bilik və bacarıqların möhkəmləndirir. Uşaqların əldə etdikləri bilik və bacarıqların möhkəmləndirilməsi bələ aiddir tətbiq etmə mərhələsinə. Cavabımız ə, verilib ə, bir dəyə. Cavabımız verilib, deməli 7. 7, deyilmi bu? Bəli, 7-də cavab verilib B bəndində. 7B. 8-ci sual. Piaget-in kognitiv inkişaf nəzəriyyəsində görə sentrasiya nədir? Hə, sentrasiya, desentrasiya. Ə, bunlar haqqında biz öyrəndik sizlərlə. Ümumiyyətlə sentrasiya nə idi? Sentrasiya demişdik ki, biz öz fikirlərini əsas tutaraq hadisə haqqında hər hansı bir nəticəyə gəlmək. Yəni burada bəzən bunu siz egosentrizmdən qarışdırırsınız. Mən mərkəzliliklə. Xeyr, mən mərkəzlilik odur ki, bu Bu zaman uşaq hər şeyi özü ilə əlaqələndirir. Yəni hər şeyi mərkəzində özünü görür. Amma sentrasiyada uşaq hər hansı bir hadisənin ə, öz ə, hisslərinə uyğun olaraq onu yerinə yetirir. Məsəl üçün yoldaşım bunu xoşlamadı. Yoldaşımın xoşu gəlmədi. Nə olsun ki, mənim xoşum gəldi, mən bu işi belə edəcəm. Yəni uşaq nə edir? Öz hisslərinə, öz istəklərinə əsas tutaraq hadisə haqqında bir nəticə çıxadır. Yoldaşım istəmədi. Nə olsun ki, istəməsin. Mən maşınla oynamaq istəyirəm və axıra kimi də maşınla oynayacağam. Bu nədir? Bu sentrasiyadır. Baxaq variantlarda nə qeyd olunub, ən yaxşısı. O bənddə deyildi ki, tarazlığın bərpası. Tarazlığın bərpası adaptasiyadır. Tarazlıq nə zaman pozulurdu? Mühitin orqanizmə təsirinin nəticəsində tarazlıq pozulurdu. Yada ki, orqanizmin orqanizmdə mühitə təsirin nəticəsində, yəni orqanizmin mühitə təsirinin nəticəsində də tarazlıq pozulurdu. Və tarazlığın yenidən bərpası adlanır nə? Adaptasiya. Yəni tarazlığın bərpası adaptasiya adlanır. A adaptasiyaya aiddir. B öz fikirlərini əsas tutaraq hadisə haqqında hər hansı bir nəticəyə gəlmək. Az əvvəl də dediyim kimi sentrasiyadır. Öz fikirlərini uşaq əsas tutur və hadisə haqqında hər hansı bir nəticəyə gəlir ki, mən bunu belə istirdim, mən istədiyim kimi də olacaq. Yoldaşım necə istəris, istəsən, o mənə maraqlı deyil. Bu sentrasiyaya a bəndidir. C-yə baxaq. Dünyanı daha obyektiv dərk etmək, dünyanı daha obyektiv dərk etmək artıq desentrasiyadır. Sentralisiyanın nəticəsi, belə deyək ki, sentralisiyadan sonrakı mərhələ desentrasiyadır. Desentrasiyada artıq uşaq öz mövqeyindən yox. Artıq ətrafının mövqeyini də əsas götürür. Yəni ətrafın mövqeyini əsaslanaraq uşaq dünyanı daha obyektiv dərk edir. Ətrafı daha obyektiv, dəqiq dərk etməyə çalışır. Dünyanı obyektiv dərk etmək desentrasiyaya aiddir. C bəndidir. Dedə isə dünyanın insan tərəfindən düzəldilməsinə inan, bu artıq artifikalizmdir ki, uşaq elə fikirləşir ki, dünyanı insan özü yaradıb, öz əlləri ilə. Yəni dünyanın yaradıcısı insandır. D i̇nsan dünyanı düzəldib. Bu fikir isə aiddir artifikalizmə. Deməli, sentrasiya oldu B bəndi, 8B. 9-cu sualımıza baxaq. Deməli, Bədə təfəkkür məşğələsə zamanı tətbiq olunan əzbər öyrənmək metoduna a a itdir. Bədə təfəkkür məşğələsində bir sıra metodlardan istifadə olunurdu. İstifadə olunurdu səhnələşdirmədən, nəql etmədən, illüstrasiyalardan, nağılların oxunması, hekayələrin oxunması, şeirlərin əzbərlənməsi və əzbər öyrənmək metodu. Bizdən də əzbər öyrənmə metodu soruşulur. Baxaq variantlarımıza. A bəndində qeyd olunub ki, əsəri sevməyi və onu mənimsəməyi təmin edir. Bu səhnələşdirmə metodunun açar sözüdür ki, bəli, səhnələşdirmə metodu əsəri sevməyi uşaqlara öyrədir, onu mənimsəməyi uşaqlara öyrədir. A bəndi getdi. Aitdir səhnələşdirməyə. Baxaq B bəndinə. Mətndə müəyyən ixtisarlar və ya bəzi əlavələr etmək. Mətndə müəyyən ixtisarlar olunursa, bəzi əlavələr olunursa, bu artıq elə aiddir nəql etməyə. Nəql etmədə ə, nəql olunan ə, belə bir hekayə, hekayəyə, hekayəyə tərbiyəçi müəyyən əlavələr də edə bilər, müəyyən ixtisarlar da edə bilər, amma bu zaman hər iki halda hekayənin məzmununu diqqətində saxlamalıdır. Yəni məzmununa xəlal verməməlidir. Və ya məzmunundan çox qırağa çıxmamalıdır, ya da məzmunu çox daraltmamalıdır. Yəni ə, orta nisbəti qorumağı saxlamalıdır. Amma nəql etmədə bəli, müəyyən ixtisarlar və bəzi əlavələr oluna bilər. B bəndə aiddir nəql etmə metoduna səyə baxaq. Uşaqlarda nitkin, eyni zamanda yaddaşın möhkəmlənməsi. Nitkin, yaddaşın möhkəmlənməsi aiddir nəyə? illüstrasiyaya. Ay üzr istəyirəm, ezbər öyrənməyə. Burada yaddaşın möhkəmlənməsindən söhbət gedirsə, bu elə ezbər öyrənmək metodudur. Çünki uşaqlara biz şeirləri öyrədiriksə, bu uşaqların yaddaşının möhkəmlənməsinə xidmət göstərir. Və biz deyirik ki, uşaqlara şeirlə elə ə 2 yaşdan başlamaq lazımdır ki, nəzm əsərləri uşaqlara öyrədilsin. Amma bu uşaqlarda əyləncəli şəkildə olmalıdır və bu axıcıl olmalıdır. Yəni gəliz şeylər olmamalı. Bir-birini tamamlayan, davamı gələn şeylər olmalı. Bu kimi şeirlər uşaqlara 2-ci yaş qrupundan öyrədilir, 2 yaşdan öyrədilir daha doğrusu və bu uşaqların yaddaşını möhkəmləndirir, uşaqların nitqini möhkəmləndirir. Elə əzbər öyrənmək aiddir, əzbərlə öyrənmək metoduna aiddir C bəndi. Mətnin təsir gücünü, təsirini gücləndirir daha doğrusu. Bax, gözüm buna çaxta illüstrasiya deyib. Mətnin təsirini gücləndirən isə artıq illüstrasiya İllüstrasiya metodu nədir? İllüstrasiya metodu şəkillərdən istifadə etməkdir. Müəyyən şəkillərdən istifadə olunur və bu da mətnin təsirini gücləndirir. Bir var ki, hər hansı bir məsələ haqqında məşğələ olsun, keçirilən dərs olsun, oxunan hekayə olsun, öyrədilən qayda olsun. Bir var ki, quru-quru tədrici tərəfindən uşaqlara deyilsin, bir də var ki, şəkillər üzərində göstərilərək tədrici onu uşaqlara öyrədir. Bu zaman əlbəttə ki, mətnin təsir gücü təsiri gücləndirir və uşaqlar onu daha yaxşı yadda saxlayırlar. Mətnin təsir gücünü təsirini gücləndirmək aiddir illüstrasiya metoduna. Əzbər öyrənmək metoduna aiddir nə? Uşaqlarda nitkin eyni zamanda yaddaşın möhkəmlənməsi. 9C. 10-cu sual. Ünsiyyət bacarıqlarını nümayiş etdirir. Sosial həyatla bağlı bilik, bacarıq və vərdişləri özünə məxsus tərzdə nümayiş etdirir hörmət və dözüm nümayiş etdirir. Qeyd olunan xüsusiyyətlər hansı inkişaf sahəsinə aiddir? Əgər ə, ünsiyyət bacarıqları varsa, əgər orada hörmət və dözüm varsa və sosial həyatla bağlı biliklərdən, bacarıqlardan, təcrübələrdən söhbət gedirsə, bu elə sosial emosional inkişaf sahəsi olacaq. Siz, ə, sosial emosional inkişaf sahəsinə aid olan bacarıqlardır ki, uşaqlarda özünü göstərir, uşaqlarda formalaşdırılır. Ünsiyyət bacarıqları 4.1 rəqəmləndəsək, düzdümü? Sosial həyatla bağlı bilik, bacarıq və vərdişlərin özünə məxsus tər tərzdə nümayiş etdirilməsi 4.2, hörmət və dözmünün nümayiş etdirilməsi isə 4.3 kimi qarşınıza çıxacaq. Cavabımız D bəndi, sosial emosional intişaf sahəsi. 11-ci sual. O, sosial psixoloji mühitə aiddir. Sosial psixoloji mühit dedikdə siz nəyi xatırladınız? Nəyi xatırlatdı sizə? Öyrədici təlim mühitünü, düzdürmü? Biz demişdik ki, öyrədici təlim mühiti üç mühit əsasında uşaqlarda formalaşır. 1 hansı idi? Əşyavi mühit, 2 informasiya mühiti, 3 sosial psixoloji mühit. Və bizdən məhz həmin sosial psixoloji mühitə aid olan soruşulur. Baxıb variantlara. A bəndi uşaqlar tərəfindən qavranılan bütün məlumat mənbələri. Uşaqlar tərəfindən qavranılan bütün məlumat mənbələri. Baxın, məlumatdan söhbət gedilsə, mənbədən söhbət gedilsə, bu informasiya mühiti olacaq. Baxaq B bəndində uşaqları əhatə edən müəssisə daxili avadanlıqlar. Müəssisə daxili avadanlıqlar, əşyəvi mühitdən söhbət gedir. C bəndə didaktik vasitələr, bədən nəşrlər, muzey sərgi və s. Bunlar da informasiya mühitidir ki, uşaqlar didaktik vasitələrdən, bədən nəşrlərdən, muzeydən, sərgidən lazım olan informasiyanı özləri üçün götürürlər. Bu da informasiya mühitinə aiddir və D bəndi uşağın daxili insan e, üzr istəyirəm uşaq uşağın digər insanlarla əlaqəsi, qarşılıqlı fəaliyyəti artıq bu aiddir sosial psixoloji mühitə. Yəni uşağı əhatə edən onun ətrafı, insanlarla əlaqəsi, qarşılıqlı fəaliyyəti onun mühiti aiddir sosial psixoloji mühitə. 11 cavab D. 12-ci sual Bu zaman müxtəlif tədris metodlarından istifadə olunur, lakin aparıcı yer müşahidə təşkil edir. Tərbiyəçi uşaqların diqqətini obyektlərə yönəltmək üçün açıq suallardan istifadə edir. Qeyd olunan xüsusiyyətlər ekskursiyanın hansı mərhələsinə aiddir? Ekskursiyanın neçə mərhələsi var idi, müəllimlər? Ekskursiyanın 3 mərhələsi var idi. 1-ci hazırlıq mərhələsidir. 2-ci ekskursiyanın gedişidir, 3-ü yecundur. Və bizdən soruşulur ki, sitasiyanı diqqətlə oxusanız, heç ekskursiyadan məlumatınız olmasa belə, siz cavabı asanlıqla tapa biləcəksiz. Bir daha qeyd edək sitasiyamıza. Bu zaman müxtəlif tədris metodlarından istifadə olunur. Lakin aparıcı yer müşahidə təşkil edir. Biz müşahidəni nə vaxt apara bilərik? Əlbəttə ki, ekskursiyanın gedişi zamanı, tərbiyəçi müşahidə təşkil etməlidir, uşaqlar müşahidə etməlidir. Gözlə gördüyü bitkiləri canlıları, təbiəti, ağacları, uçan quşları müşahidə edərək onun xüsusiyyətlərindən müəyyən qədər lazım olan bilik bacarıqları əldə etməlidir. Deməli, qeyd olunan müşahidə hər də görsəniz bilin ki, eyni zamanda baxın, açıq suallardan istifadə edilir. Nəyə görə? Uşaqların biliklərini daha da möhkəmləndirməyə və onların bilik bacarıqlarının əhatəsini genişləndirmək üçün bəli, açıq suallardan istifadə olunmalıdır. Bu kimi xüsusiyyətlər ekskursiyanın gedişinə aiddir. Ekskursiyanın gedişi verilib D bəndində 12D. 13-cü sual. Mütəhrik oyunlara aid olan xüsusiyyəti seçin mütəhrik oyunlara aid olan xüsusiyyət. Biz ə, ümumiyyətlə oyunlar haqqında demişdik ki, oyunlar iki yerə bölünürdü və ə, yaradıcı oyunlar, qaydalı oyunlar, qaydalı oyunlar da iki yerə bölünürdü. Mütəhrik oyunlar, didaktik oyunlar və mütəhrik oyunlar necə oyunlar idi? Mütəhrik oyunlar uşaqlarda fiziki, əqli və mənəvi tərbiyəni təmin edən oyunlar idi və mütəhrik oyunlar daha çox hərəkətliliyə əsaslanan oyunlar idi. Əsas açar söz hərəkətlilik idi. Digər tərəfdən fiziki, əqli və mənəvi tərbiyədə əsas əhəmiyyətli rol oynayan elmi təhrik oyunlar. Belə verilib A bəndində 13 cavab A bəndində olacaq və digər variantlara baxaq. Öyrədici təlimləştirici xarakter daşıyır. Bu sizə nəyi xatırlatdı? dramlaşdırılmış oyunlar öyrədici və təlimləştirici xarakter daşıyırdı. C bəndi uşaqların zehni inkişaf ettirirdi, zehnini. Bu didaktik oyunlara aiddir. Yüksək əxlaqi keyfiyyətlərin formalaşdırılması didaktik oyunlara aiddir. Yüksək əxlaqi keyfiyyətlər dedikdə nə nəzərdə tutulur? Vətənə sevgi, vətənə hörmət, öz milləti haqqında məlumatlılıq və bunlara hörmət, uşaqlara aşılanırsa, bu didaktik oyunlara aid olan xüsusiyyətlərdir. Ümumiyyətlə əxlaqi keyfiyyətlər də bəli didaktik oyunlar vasitəsilə uşaqlara aşılanır, öyrədilir. Cavabımız mütəlik oyunlara a aiddir. A bəndi 13a. 14-cu sual Erkən yaşlı uşaqlar üçün sensor təcrübəsinin əhəmiyyətinə aidtdir. Sensor təcrübədən danışırıqsa, sensor bacarıqların inkişafı məşğələsində biz qeyd etmişdik sensor təcrübəni. Sensor bacarıq özü nə idi? Demişdi ki, ətraf aləmin hərəkətli dərk edilməsi idi. Ətraf aləmin hərəkətli dərk edilməsinə xidmət edirdi. Plus uşağın ətraf aləmi dərk etməsi, əşyə və hadisələri His və duyğuları ilə qavraması adlanırdı sensor bacarıqlar və bu sensor bacarıqlar uşaqlarda erkən yaş qrupunda bir sıra təcrübələrə gətirib çıxarırdı. Məs ona görə sensor təcrübə kimi qarşımıza çıxır. Plus məktəbə qədər yaşlı uşaqlarda da sensor təcrübənin, sensor inkişafın bir sıra xüsusiyyətləri var idi və bizdən erkən yaşa aid olan xüsusiyyətlər soruşulur. Baxaq variantlarımızda qeyd olunub nə? duyğu və qavrayışı inkişaf ettirir. Baxın, duyğu və qavrayış daha bir az mürəkkəb prosesdir, düzdümü? Bu məktəbə gedər yaşlı uşaqların sensor təcrübəsinə aiddir. Əşyaların xarici elementlərini müəyyənləşdirmək. Bir var, hələ uşaq erkən yaş qrupunda əşyaların xarici elementlərini müəyyənləşdirməyi ə, onu başa düşməyə çalışır, ondan tanış olur. Onda müəyyən təsəvvürlər formalaşır. Əşyanın xarici elementləri haqqında, onun rəngi haqqında, həcmi haqqında qoxusu dadı haqqında. Amma artıq onun nə yenləştirilməsi məktəbə hazırlıq, məktəbə qədər yaşa aidd. Yəni 3-6 yaşa aidddir. Erkən yaşa aidd deyil. B də ə, məktəbə qədər aiddir. Amma bizdən erkən yaş 1-3 yaş soruşulur. C bəndində forma, rəng, həcm, eyni zamanda qoxu, dad və s. barədə təsəvvürlərin formalaşması. Təsəvvürlər erkən yaşda formalaşır. Bir yaşlında uşaqlarda hər hansı bir əşyanın forması haqqında, rəngi haqqında, həcmi haqqında müəyyən təsəvvürlər formalaşır. Onun dəqiq müəyyənləşdirilməsi məktəbə qədər aiddir. Deməli, əgər uşaq onun hər hansı bir əşyanın formasını, rəngini, həcmini, təs həcminin təsvirini formalaşdırsa, uşaqda təsəvvürləri daha doğrusu formalaşırsa bu erkən yaş qrupuna aiddir. Elə cavab C bəndi olacaq. D-yə baxaq. Ətraf xarici alam haqqında ilkin təsəvvürlər formalaşır. Ətraf xarici alam haqqında müəyyən biliklərin formalaşdırılması da məktəbə gedər yaşlı uşaqların sensor təcrübəsinə aiddir. Erkən yaşın yaşın sensor təcrübəsinə aid olduğu C bəndi 14C. 15-ci sual. Məktəbə gedər təhsilin vəzifələrinə aiddir. Məktəbə qədər təhsilin vəzifələri. Biz məktəbə qədər təhsilin məqsədinə öyrənmişdik, vəzifəsinə öyrənmişdik, məzmununa öyrənmişdik. Baxaq variantlarımıza. A bəndində uşaq şəxsiyyətinin formalaşdırılması. Hə, biri yanlışdır deyilir. Onu oxumamışdım. A, variantlarda verilib hamsi məktəbə qədər təhsilin vəzifəsidir amma bir variant səhvdir. Baxaq. A bəndində uşaq şəxsiyyətinin formalaşdırılması. Bu elə məktəbə qədər təhsilin birinci vəzifəsidir ki, uşaqlar şəxsiyyət kimi formalaşdırılmalıdır. B bəndinə baxaq. Təbiətdə və təbiətə və insanlara həssas münasibət. Təbiətə və insanlara həssas münasibət artıq bu məktəbə qədər təhsilin məzmununa aiddir, müəllimlər. Məzmunla vəzifəni, məqsədi qarışdırmayın. Bunları ayrı-ayrılıqda dəqiq öyrənməyə çalışın. Təbiətə və insanlara həssas münasibət məktəbəgələr təhsilinin məzmununa aiddir. Başqa biz nəyə qeyd edə bilərik? Müstəqillik, məsuliyyət və cavabdehlik məzmununa aiddir. Cəmiyyətə sosial uyğunlaşma məzmununa aiddir. Kollektiv daxilində bilgə fəaliyyət, ünsiyyət mədəniyyəti məzmununa aiddir. Estetik dünya görüşü, nitq, təsvir və tərتیبat bacarıqları məzmununa aiddir. Və Təbiətə və insanlara həssas münasibətlə məktəbə qədər təhsilin məzmunudur, vəzifəsi deyil. Səf olan elə 15-də B olacaq. C-yə sosiallaşma tələbatının yaradılması, sosiallaşma tələbatı, uşaq, ə, tələbatının yaradılması. Baxın, bu vəzifədir məktəbə qədər təhsinin vəzifəsidir ki, uşaqlarda sosiallaşma aparılsın, yəni sosiallaşma tələbatı təmin olunsun. D-fiziki, psixiki və mənəvi sağlamlığın korulması da məktəbəkdə təhsilin vəzifəsidir. Amma B bəndi məktəbəkdə təhsilin məzmunudur. 15 B. 16-cı sual uyğunlaşdırın. Piaget 1, 2 Vygotsky, 3 Montessori, 4 Emilia. A sosial mühit, B sənədləşdirmə, C zehni inkişaf, D liderlik bacarığı. Piagetdən danışırıqsa ə mütləq zəhnin inkişafı olmalıdır. Bilək, A B C-yə baxaq. Sosial mühit. Sosial mühit açar söz Vygotskiyə aiddir. Çünki Vygotskiy qeyd edirdi ki, uşaqların inkişafına təsir göstərən birinci sosial mühitdir. Yəni uşaq sosial mühitin əsasında onda müəyyən bilik və bacarıqlar formalaşırdı. Onun inkişafına təsir göstərirdi. Harda sosial mühit görsəniz, Vygotskiyə axtaracaqsınız. A getdi 2-yə. B sənədləşdirmə. Sənədləşdirmə demişdi ki, Emilya təliminin əsasını təşkil edir. Sənədləşdir. Mən harda görsəniz, Emiliana axtarırıq. B getdi 4-ə. C-yə baxaq. Zehni inkişaf. Zehni inkişaf Piaget nəzəriyyəsində qeyd olunur və Piaget deyirdi ki, birinci uşaqların zehni inkişafı formalaşır. Zehni daha sonra müəyyən bilik və bacarıqlar onlara ötürülürdü. Daha sonra inkişaf baş verirdi. Zehni inkişaf və bunu zehni inkişafa qeyd etdi ki, mərhələlər əsasında formalaşır və bunu 4 mərhələ əsasında qruplaşdırırdı. Zehni inkişafı harda görsəniz, Piaget-ni axtarmalıyıq. C getdi 1-ə. Və liderlik bacarıqları da əlbəttə ki Montessori-yə aiddir. D də getdi 3-ə. Deməli, indi uyğunlaşdırsaq, 1 oldu Piaget C, 2 Vygotsky A, 3 Montessori D, liderlik bacarığı və 4 Emilia B, sənətləşdirmə. 1C, 2A, 3D, 4B. Cavab verilib B bəndində 16B. 17-ci sual uşaq, daha doğrusu, müəllimin şəxsi ünsiyyət bacarığına aiddir. Əvvəlcə biz müəllimin ünsiyyət bacarıqlarını bir yadımıza salaq. Müəllimin ünsiyyət bacarıqları hansılar idi? Demişdi ki, işçi ünsiyyət forması var idi. 3 idi, 3 dənə idi olar. Birincisi işçi ünsiyyət forması idi. 2 idraki ünsiyyət idi. 3 şəxsi ünsiyyət idi. İşçi ünsiyyət formasında açar söz nə idi? yazırsız. İşçi ünsiyyət forması bərabərdir yeni birliklərin mənimsənilməsi. Yəni uşaqlar yeni birlikləri mənimsəyir və öyrənir. İdrakı ünsiyyətdə açar söz nə idi? Demişdim ki, idrakı ünsiyyəti elə idrak sözü ilə də yadınızda saxlayın ki, uşaq idraki problemlərlə bağlı müəllimə müəyyən suallar verir. Və şəxsi ünsiyyətdə açar söz nədir? Şəxsi ünsiyyətdə açar söz müəllimin uşaqların problemlərinin həllində onlara köməkliyi göstərməsidir. Onların səhflərinin düzəlişini göstərmək, yəni onların səhflərinə düzəlişlər etməkdir, köməkliyikdir. Bu da aiddir şəxsi ünsiyyətə. Və bizdən məsələ şəxsi ünsiyyət soruşulur. Baxaq variantlara. Müəllim problemlərin həllində, səhflərin düzəlişində uşaqlara kömək edir. Bəli, A bəndi şəxsi ünsiyyətə aiddir. B-yə baxaq. Uşaq müəllimi ona narahat edən idraki problemlərlə bağlı suallar verirsə, bu idraki ünsiyyətə aiddir. İdraki problemlərlə bağlı suallar idraki ünsiyyətə aiddir. B idraki ünsiyyətə aiddir. C uşağın fəaliyyətində yaradıcılığına, müstəqilliyinə imkan yaradır. Uşağın fəaliyyətində yaradıcılığına, müstəqilliyinə də imkan yaradan məhz elə idraki ünsiyyət bacarığıdır ki, uşaqlarda müəyyən fəaliyyətin həyata keçirilməsində xidmət göstərir. D bəndi. Uşaqlar yeni bilikləri mənimsəyir və öyrənir. Yeni biliklərin mənimsənilməsi də işçi ünsiyyət formasına aiddir. Açar söz işçi ünsiyyət forması bərabərlik yeni biliklər. Şəxsi ünsiyyətə aid oldu. Deməli, düzəlişlər etmək, səhfləri düzəltmək 17 A. 18. Dairənin mərkəzində hər hansı bir şəkil yapışdırılır. Uşaqlar həmin şəkillə bağlı söz və ya ifadələr söyləyir mərkəzə yapışdırılmış şəkil ona uyğun olan şaxə ilə şəkillə xəttlə birləşdirilir. Qeyd olunan xüsusiyyət hansı iş üsuluna aiddir? Şaxələndirmə iş üsuluna aiddir. Biz demişdik ki, hər hansı bir şəkil dairənin mərkəzində yapışdırılır və onun ətrafında ona aid olan və olmayan şəkillər də olur. Məsəl üçün biz tərəvəzlərdən danışırıqsa, ortaya bir tərəvəz şəkli yapışdırırıq. Qıraqlarında isə çoxlu şəkillər olur. Oların içərisində tərəvəzlərə aid olan da var, olmayan da var. Və uşaqlar qeyd etdikcə tərbiyəçi hansı ki tərəvəzə aid olan şəkilləri ortada yapışdırılan tərəvəzə birləşdirir və bu zaman müəyyən xətlər yaranır. Və bu hətta klasterdə adlanır, plus hörümçək toru da adlanır məsəlin xətlərin qarışıqlığına görə əqidə olan xüsusiyyətlər aiddir şaxhaləndirmə işi usuluna, şaxhaləndirmə də verilib D bəndində və onda deyək ki, şaxhaləndirmə 3-6 yaşlı uşaqlar üçün, yəni məktəbə qədər yaş dövrü uşaqlar üçün tətbiq olunan iş üsuludur. Əlavə onurax hansı iş üsulları tətbiq olunurdu? Əqli hücum, tap-tapmacanı ağlətmə, müzakirə, problemlərin həll edilməsi, oyunlar, suallar, ayrılıqda özü bir iş üsulu kimi tətbiq olunur, söz assosiasiyası, bunların hər biri 3-6 yaşlı uşaqlar üçün tətbiq olunan iş üsullarıdır. 18-ə cavab oldu şaxələndirmə. Və 19-cu sual. Bu dəyərləndirmənin məqsədi uşaq necə öyrənir və inkişaf edir sualına cavab vermək onun sosial psixoloji və fiziki hazırlığını təmin etməkdir. Ümumiyyətlə dəyərləndirmə üç istiqamətdə aparılırdı. 1-ci inkişafın diaqnostik, yəni ilkin qiymətləndirmə adlanırdı. 1-ci ilkin qiymətləndirmə ya, ya da ki diaqnostik qiymətləndirmə. 2-ci inkişafın izlənilməsi ya da ki formativ qiymətləndirmə. 3-ü yekun hesabat qiymətləndirmə bu 3 istiqamətdə aparılır və bizdə uşaq necə öyrənir və necə inkişaf edir. Bu suala cavab axtaran inkişafın izlənilməsidir. Formativ qiymətləndirmədir ki, formativ qiymətləndirmə zamanı uşağın inkişafı izlənilir və uşağın necə öyrəndiyi müəyyənləşdirilir və uşağın necə inkişaf etdiyi müəyyənləşdirilir. Cavabımız inkişafın izlənilməsi verilib C bəndində. Eyni zamanda da bu adlana bilər nə? Adlana bilər formativ qiymətləndirmə. 19 C də 20-ci sual. Valideynlərlə birgə fəaliyyətə aiddir. Biri yanlışdır. Valideynlərlə birgə fəaliyyət zamanı bir sıra nüanslar qeyd olunmuşdu. Baxaq yanlış olanı. A bəndi. Uşaqların təlim-tərbiyəsində tərəfdar olmaq, söhbət valideynlə də müəllim, tərbiyəçi tərəfdardır. Dığımdan gedir ki, bəli, bu valideynlərlə birgə fəaliyyət zamanı mütləq nəzərə alınan faktordur. B bəndi. İldə 1 və ya 2 dəfə hər uşağın böyüməsi və təlim nailiyyətləri barədə hesabat yazmaq. Artıq hesabat yazmaq ayrıca bir tərbiyəçinin işidir. Yəni bu sırf valideynlərlə birgə fəaliyyətə aid deyil. Hesabatın yazılması tərbiyəçinin vəzifəsidir və tərbiyəçi o hesabatı ildə 1 dəfə ya da ki 2 dəfə yazır bu valideynlə hələ birgə fəaliyyətə aid deyil. B bəndi getdi. C valideynlər üçün vaxtaşırı maarifləndirici seminarların təşkili. Bu, bəli, mütləq olmalıdır və seminarlar vasitəsilə fəaliyyət haqqında, uşaqların təlimi haqqında valideynlər məlumatlandırılmalıdır, onların cəlb olunması həyata keçirilməlidir. Bu da valideynlərlə birgə fəaliyyətə aiddir. D uşağa kömək, hörmət və inamın göstərilməsi, artıq bu da valideynlərlə birgə fəaliyyətə aiddir. Aidd olmayan 20-də B bəndi. Belə əziz müəllimlər, ümid edirəm ki, sizlər üçün tutarlı bir təkrar oldu izahımız və qeydləri mütləq götürün və qeydlər əsasında təkrarı köklənməyə çalışın. Uğur arzu edirəm hər birinizə. Sağ olun.